Müdafiə naziri Zakir Həsənov Laçın dəhlizi ilə bağlı generallara şok əmr verdi. Az öncə xalqa elan edildi. Xəbərə keçməmişdən əvvəl kanalımıza abunə olub videonu like etməyi unutmayın. Mərkəzi komanda məntəqəsində Müdafiə naziri general-polkovnik Zakir Həsənovun rəhbərliyi ilə bugün nazir müavinləri, qoşun növləri komandanları, nazirliyin baş idarə və xidmət rəisləri, eləcə də video bağlantı vasitəsilə azad edilən ərazilərdə dislokasiya olunan hərbi birlik və birləşmə komandirlərinin də cəlb olunması ilə xidməti müşavirə keçirilib. Nacamed xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Müdafiə Naziri Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin Azərbaycan ordusu qarşısında qoyduğu vəzifələri, həmçinin döyüş hazırlığının daima yüksək səviyyədə saxlanılması ilə bağlı tələb və tapşırıqlarının müşavirə iştirakçılarının diqqətinə çatdırıb. Müşavirədə Azərbaycan ordusunun bölmələri tərəfindən keçirilən qisas cavab əməliyyatı təhlil edilib. General-polkovnik Həsənov Azərbaycan-Ermənistan dövlət sərhədindəki, eləcə də Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki mövcud əməliyyat şəraiti ilə bağlı göstərişlər verib. Nazir Laçın dəhlizindən istifadə üçün yeni çəkilən yolun istismara verilməsindən irəli gələn məsələlərin həlli ilə bağlı vəzifəli şəxslər qarşısında konkret tapşırıqlar qoyub. Müdafiə Naziri bölmələrin döyüşə hazır olma səviyyəsinin yüksək səviyyədə saxlanılması məqsədi ilə qoşunların gündəlik xidməti döyüş fəaliyyətinin, eləcə də keçirilən təlimlərin keyfiyyətinin və hərbi qulluqçuların praktiki vərdişlərinin təkmilləşdirilməsini tapşırıb. Qoşunlarda aparılan qışa hazırlıq işləri ilə əlaqədar məsul şəxslərin məruzələrini dinləyən general-polkovnik Həsənov dağlıq ərazilərdə dislokasiya olunan bölmələrə xüsusi diqqət yetirilməsini, o cümlədən döyüş texnikasının və silahların mövsümə uyğun istismara hazırlanmasının yüksək səviyyədə təşkil olunması barədə müvafiq göstərişlər verib. Şəxsi heyətin nizam-intizamı, mənəvi-psixoloji durumu barədə danışan Müdafiə Naziri təlim-tərbiyə işinin təşkil istiqamətində həyata keçirilən tədbirlərin əhəmiyyətini xüsusi vurğulayıb. İnformasiya təhlükəsizliyinin qorunması, o cümlədən xidməti məlumatların hərbi və dövlət sirlərinin sosial şəbəkələrdə yayılmasının yol verilməz olması barədə maarifləndirici söhbətlərin aparılmasının vacibliyini qeyd edib. Nazir nizamnamələrin tələblərini və müvafiq əmrləri kobud şəkildə pozanlara qarşı qətiyyətli tədbirlərin davam etdirilməsini tapşırıb.